Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə gözəl bir kupçalı mənzil çəkib təqdim edirəm. Çəkişə başlayaq mənzilimizin giriş qapısından. Bax, burada belə bir giriş qapısıdır. Bütün metlaq hissələri hamısı istipoldur. 12 mərtəbəli bina 6-cı mərtəbəsində yerləşir. Ümumi sahəsi 70 kvadratdır, 3 otağa düzəlmə. Bax, burada belə bir uşaq otağıdır. Evimizin qonaq otağıdır. Lüstr pərdəsi vurulub. Evimizin təmiri əla, təmirində keyfiyyətli tikinti materiallarından istifadə olunub. Kombi sistemi var. Bax, burada mətbəx. Evimizin mətbəxidir. Bax, burada mətbəx mebeli yığıb. Moykasıdır, qaz peçidir, hamısı var. Bax, bu qapılar iki qat şüşədəndir. Ağır qapılardır. Və evimizin yataq otağıdır. Bax, burada da lüstri pərdəsi vurulub. Hamısı yüksək səviyyədə. Bu da ki eyvanıdır. Bax, belə bir eyvan. Bax, burada eyvanı. Qaz, su, işıq daimidir. 2 lifti var və bina 24 saat mühafizə olunur. Xırdalan şəhərin tam mərkəzində, prospektə tam yaxın, düz Tezə bazarın girişində. Bax, bu da ki hamamla ayaq yolsudur. Burada da istipoldur. Bütün aksesuarlar qoyulub. 70 kvadrat, cəmi qiyməti 128 min manat, hazır kupçalı. Kim alsa Allah xeyir versin.